Bugün bilirsiniz, mübarək Ramazan ayının 10-cu günündə xanım Xədicə salamullah əleyhanın vəfat günüdür. Bugün münasibəti ilə mən siz əzizlərə, müsəlmanlara başsağlığı verirəm. Allah dünyada xanım Xədicə salamullah əleyhanın ziyarətini hər birimizə nəsib eləsin. Qiyamətdə o xanımın şəfaətini bizlərə nəsib eləsin. Xanım Xədicə salamullah əleyhanın şəxsiyyəti o qədər böyükdür. O qədər əzəmətli, hörmətli, izzətli bir xanımdır. O xanım barəsində insan danışır, oxuyur, həqiqətən də dəhşətə gəlirsən. Bir insan Allah yanında nə qədər hörmətli ola bilər? Bir insana Allah nə qədər mehriban yanaşa bilər? Nə qədər əzizləyər bir insanı? Gətirər onu ən üstün bəndəsinin xanımı eləyər. Və ən üstün bəndələr, imamlar o xanımın vasitəsilə dünyaya gələrlər. Ən əziz bəndəsinin anası eləyər həmin o xanımı. Bilirsiniz, o xanım, hətta yazırlar ki, İslamdan əvvəl də o heç vaxt o cahiliyyət dövrünün adət-ənənələrinə bulaşmamışdı. Xanım Xədicə heç vaxt bütlərə sitayiş eləməzdi. O daim tövhid inancında olub, o daim Allah axtarışında olub. O fitrətinin səsini eşidib, fitrətinin ehtiyaclarının arxasında olub hər zaman. O heç vaxt öz işini haram yollarla böyütməyib. Çox sərvətli idi, çox sərvətli idi. Amma heç vaxt öz malına, sərvətinə cahiliyyət dövründə məşhur olan faiz və riba məsələlərini qarışdırmayıb. Öz malını, sərvətini ticarətlə, halal yolla hər zaman qazanıb. Və gətirir həmin o malını, sərvətini Allahın dini yolunda, Peyğəmbərə kömək yolunda hamısını sərf eləyir. Hamısını o yolda sərf eləyir. O çətin anlarda hətta yazırlar ki, evlilik təklifi də elə xanım Xədicədən gəlib Həzrət Peyğəmbərə. Baxın, nə qədər zirənc bir xanımdır. Müsbət mənada nə qədər zirənc bir xanımdır. Həzrət Peyğəmbərə təklif eləyib. Və Peyğəmbərin xanımı olub. Həzrət Peyğəmbər hər zaman onu xoş xatırlayardı. Hər zaman xoş xatırlayardı. Xanımlarından birinin yanında xanım Xədicəni xatırladı. Xanım Xədicəni xatırladı və deyir ki, çox müsbət fikirlər səsləndirdi. Və həmin o xanım deyir ki, gördüm məndə həsəd yarandı, sanki qısqanclıq yarandı. Dedi ki, ya Resulallah, Allah ondan da xeyirlisini sənə əta eləyib. Deyir, Peyğəmbər narahat oldu. Dedi, Allah ondan xeyirlisini mənə əta eləməyib. Ondan xeyirlisi yoxdur. Hər zaman onu gözəl xatırlayardı. Xədicənin rəfiqələrinə hər zaman hədiyyələr göndərərdi Həzrət Peyğəmbər. Xanımın vəfatından da sonra. Onu xatırlayanda deyərdi ki, Xədicə məni təsdiq elədi. O çətin anlarda məni təsdiq elədi, məni tək qoymadı. Peyğəmbərin iki köməyi var idi. İki köməyi var idi. Cəmiyyət arasında, ictimaiyyət arasında əmisi Əbu Talib Peyğəmbəri müdafiə eləyirdi. Maddi baxımdan, iqtisadi baxımdan xanım Xədicə salamullah əleyha Peyğəmbər müdafiə eləyirdi. Və bir ilin içində Həzrət Peyğəmbər onların hər ikisini itirdi, hər iki köməyini itirdi. Əvvəl Həzrət Əbu Talibi itirdi. Həzrət Əbu Talibin vəfatından sonra ya 3 gün, ya 35 gün, 37 gün belə rəqəmlər var. Ondan sonra xanım Xədicə salamullah əleyhanı itirdi. Xanım Xədicə salamullah əleyha bütün o malın, mülkün hamısını İslam yolunda fəda elədi. Beysətin əvvəllərində Şəb-i Əbi Talibdə ac susuz 3 il ki yaşadılar.
orada hər şeyindən artıq keçmişdi Allahın dini yolunda. O izzətli xanım gəlir, hər şeyini Allahın yolunda verir və özü səfalət içində yaşayır. Xanım Xədicənin İslamdan əvvəl də hörməti, əzəməti çox idi ərəblər arasında. Bəthanın şəhzadəsi deyərdilər. Yəni Hicaz bölgəsinin xanımı, şəhzadəsi deyərdilər. Tahirə ləqəbini qazanmışdı. Pak, təmiz. Necə Həzrət Peyğəmbər peyğəmbərlikdən əvvəl o cəmiyyətdə əmin ləqəbini qazanmışdı. Peyğəmbərə əmin deyirdilər, əmanətdar deyirdilər. Xanım Xədicəyə də Tahirə deyirdilər, müvəhhidə deyirdilər, pak deyirdilər, tək Allahlı. Belə bir əzəmətli bir xanım idi. Və hər şeyindən keçir. Vaxt var idi, bütün xanımlar ona yaxınlaşmaq istəyirdilər. Onun yanında hörmət qazanmaq istəyirdilər. Bu xanım gəlir Peyğəmbərə iman gətirir müşriklərin arasında. Ondan sonra hər kəs xanımdan üz çevirir. Hətta Həzrət xanım Fatimə Zəhranı dünyaya gətirəndə bir insan gəlib xanım Xədicəyə kömək eləmədi, yardım eləmədi. Allah yanında hörmətli olan xanımları Allah cənnətdən göndərdi xanım Xədicə üçün. Onlar gəldilər, Həzrət Fatimənin dünyaya gəlməsində xanım Xədicəyə yardım elədilər. Sən Allah yolunda nəyinnənsə keç, Allah səni tək qoymayacaq. Və bir yerə gəlir çatır ki, artıq Allah xanım Xədicənin köməkliyin, baxın, Allah xanım Xədicənin köməkliyin gəlir öz köməyi adlandırır. Çox qəribədir. Məsələn, Qur'an-ı Kərimdə bəzi ayələr var. Loğman, məsələn, surəsində. O sözlər, o cümlələr, o ifadələr Həzrət Loğmanın dilindən də, amma o qədər uca sözlərdir ki, Allah onu öz sözü, öz kəlməsi adlandırır və gətirir öz Qur'an-ı Kərimində, öz kitabında həmin o sözləri yazır. Xanım Xədicənin də köməkliyin, Peyğəmbəri olan dəstəyin Allah axırda öz dəstəyi adlandırır, bilirsiniz. Zuha surəsindəki var, 8-ci ayə. Və vəcədəkə ailən fəəğna. Peyğəmbərə buyurur, və səni fəqir və ehtiyac içində tapıb ehtiyacsız etdi. Allah Xədicənin vasitəsilə, Xədicənin köməyi, malı, sərvəti vasitəsilə. Allah Xədicənin malın, sərvətin, köməyin öz köməyi adlandırır. Öz köməyi adlandırır. Biri var insan və əməlü salihat ola, salih əməllər yerinə yetirə. Biri var minəs salihin ola, özü salihlərdən ola. Bəzən insan salih əməl eləyər, amma özü heç salihlərdən olmaz. Bəzən də insan özü salihlərdən olar və artıq insandan salih əməllər baş verər. Bəzən insan öz əməlin Allaha qəbul elətdirər. Biri də var ki, Allah insanın özün qəbul eləyər. Həzrət Məryəm barəsində necə Allah Quran-ı Kərimdə buyurur, فَتَقَبَّلَهَا رَبُّهَا بِقَبُولٍ حَسَنٍ. Allah onu, Rəbbi onu gözəl şəkildə qəbul elədi. Gözəl şəkildə öz evinə qəbul elədi ki, orada xidmət eləsin. Allah insana o lütfi eləməlidir. Allah qəbul eləməlidir insanı ki, ona xidmət eləsin, onun dininə xidmət eləsin, onun peyğəmbərinə xidmət eləsin. Və Xədicəni Allah qəbul elədi və onun yardımın Allah öz yardımı adlandırdı. Və belə bir xanımın bugün vəfat günüdür. İmamlarımız Xədicə ilə fəxr eləyiblər, xanım Xədicə ilə fəxr eləyiblər. Anamız Xədicə-i Kübra deyiblər, fəxrlə deyiblər bunu. Və həmin o xanım axır saatlarında necə dünyasını dəyişdi. Çağırdı xanım Fatimə Zəhranı, balaca qız idi, danışdı onunla. Sonra Həzrət Peyğəmbərlə danışdı, söhbət elədi. Xanım Fatiməni Peyğəmbərə tapşırdı, vəsiyyət elədi.
Sonra dedi ki, ya Rəsulallah, bir vəsiyyətim də var, amma utanıram, çəkinirəm onu sənə deməyə. Qızım Fatimiyə deyəcəm, o sənə deyər. Çağırdı qızın, dedi ki, qızım, utandım atam Peyğəmbərə deməyə, istəyirəm sən deyəsən ki, məni kəfənə bükəndə öz köynəyini əynimə geyindirsin, məni öz köynəyi ilə dəfn eləsin. Öz köynəyi ilə dəfn eləsin. Bütün sərvətini Allah yolunda, Peyğəmbərin yolunda sərf eləyəndən sonra bir köynəyi belə utanaraq, həya eləyərək, çəkinərək Peyğəmbərdən istəyir. Belə bir iffətli, belə bir həyalı xanım idi. Gözəl xüsusiyyətlərə malik olan bir xanım idi. Və Allah salam göndərir Xədicəyə. Allah salam göndərir. Həzrət Peyğəmbər Meyraca qalxanda və yaxud da Meyracdan qaydanda Həzrət Cəbrailə dedi ki, mənə görə nəsə bir sözün, xidmətin. Həzrət Cəbrail dedi ki, Xədicəyə salam göndər. Allah Xədicəyə salam göndərir. Həzrət Peyğəmbər gəldi, bunu xanım Xədicəyə dedi. Xanım Xədicə buyurdu ki, Allahu əssalam, Allah özü salamdır, Allah özü salamatlıqdır və minhussalam və ileyhissalam. Salamın mənbəyi odur, salam ondandır və ona da qayıdır. Və əla Cəbrail və Cəbrailin üzərinə salam olsun. Belə bir xanım idi, Allah, mələklər ona salam göndərirdilər. Allah o xanımın şəfaətini hər birimizə nəsib eləsin. Dünyada ziyarətini hər birimizə nəsib eləsin inşallah. Və o xanımın hörmətinə də Allah bizlərə də ona, Peyğəmbərə, onun gətirdiyi dinə xidmət etməkdə hər birimizi müvəffəq eləsin inşallah. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu.